cansız görünən, rəngləri solan və inçihaftdan dayanmış gül və bitkilərinizi paslı mismar və dəmir qalıqları ilə necə canlandıra biləcəyinizi haqqında sizə faydalı bir məsləhət. Bunun üçün yığdığımız paslı dəmləri içərisində adi su olan qaba əlavə edib onu ən azı 3 gün saxlayırıq. Məhsulun əmələ gəlmə müddəti ən azı 3 gündür. 3 gün saxladıqdan sonra həm alınmış məhluğu birbaşa, həm də adi su ilə qarışdırıb istifadə etmək olar. Paslı soyun içərisindəki dəmir bitkilərin köklərini suya hopmuş dəmir gübləsi ilə zənginləşdirir və onlara canlılıq bəxş edir. Sizin də əvvəllər yaxşı çiçək açıb sonradan zəifləyən gülləriniz varsa, bu qayda ilə onlara dəmir oksidi verin və qısa zamanda onların inkişafına şahid olun. Əgər bu məhluğu hazırlamaq imkanınız yoxdursa, onda bir ədəd paslı dəmir parçasını dibçəklərinizdəki gül və bitkilərin dibinə basdıra bilərsiniz. Dəmir gübrəsi bütün növlə paslanmış dəmirlərdən hazırlanır və bu məhlul meyvə verməyən ağacların qidalanmasında da istifadə olunur.